Dəyərli həmvətənlər, salam. Bugün 13-cü gündür ki, Azərbaycan və Ermənistan savaşır Qarabağ torpaqları üzərinə böyük nailiyyətlər olubdur. Ancaq neçə dənə məsələ vardı ki, bəzən dostlar da məndən xəbər alırlar. Bizim çox təəssüflə fəal televizyonlarımızda bu konulara işlənmir, doğru dürüst analizorlar və danışanlar gətirmirlər. Bizlər də ki, yəni elan olunmamış bir blok altındayıq hər halda. Yəni da nəfərləri qutulanda heç bir adam tapılmayanda bizlər çağırırlar. Hər halda biz də təlaş edirik ki, çaba göstəririk ki, bir şəkildə sözlərimizi həmvətənlərə yetirək. Müxtəlif suallar da məndən olur. Mən bunları umum dostların istihzarına yetişsin deyə videolarla çəkirəm. Lütf edirsiniz, Taymaz Urmulu, hashtag Taymaz Urmulu'nu YouTube'da follow edəsiniz, axtarsanız, mənim videolarım gələr. Lütfən onları bəyənin və paylaşın. Hər halda, qonumuzu tez-tez deyim. Bugün bir video məcazi dünyada, sanal dünyada əldən ələ gəzirdi. BBC-də, Farsi BBC-də, JR Qul, PEJAK və PKK yanlısı, bəlkə də üzvü bir qazetəçi var. Orada bir neçə dənə söz demişdi. Kürdistan, Qızıl Kürdistan orada demişdi. Qarabağ dərindir demişdi orada. Və orada iddia eləmişdi ki, cihadi unsurlar Suriyədən Türkiyənin əli ilə Azərbaycana gedibdi. Və bunları heç bir sənədsiz elan edildi. Bu özlüğündə bunları söhbət eləmək bir neçə saatlıq söhbətdir. Mən çox qısa bunu deyim. Niyə cihadiləri elan edir? Bir növü Avropanı və Rusiyanı qışqırtmaq istəyir. Onlar çox həssasdırlar bu cihad məsələsinə. Onun doğrultusunda BBC başqa bir xəbərdə bugün işləmişdi ki, türklər çox xoşxaldılar ki, Qarabağda birinci dəfə əzan oxunubdur və onun filmlərindən çox xoşxaldılar. Onu da bağlır oraya. Bu küt məsələsində orada gənə gətirir, invan edir, deyir ki, çün qabaqca orada qızıl Komünist Cumhuriyyəti də qurulmuşdu. Orada Laçin şəhərində qurulub. Onu mən şərh etməyə vacibdir ki, şərh edəyəm. Tabi bu videoda onu deməyəcəyəm. Ancaq o oradan gəlir, deyir ki, yox, PKK orada yox idi. Orada yerli kütlər söhbət ediblər və onların yerli kütlərin danışığıdır bu. Bu da o məsələ. Ondan sonra bunlar bir tərəf. Ondan sonra sual edirlər ki, necə olur ki, İsrail Azərbaycana köməklik edir? Bunu da mən bir aydınlıq gətirəyim. Azərbaycanla İsrailin rəvabiti bir dəngə rəvabitidir. Bir. Yəni İlham Əliyev çox gözəlliklə edə bilir ki, siyaset xaricini müdiriyyət eləsin. Və bu, İlham Əliyevin ən böyük hünərlərindəndir. Bəlkə də bunu atasından öyrənibdir. Neçə dəfə də mən demişəm, Türkiyənin ya məndənsən, ya qara torpağınsan, siyasətin qabağa aparmış. Səyi edir ki, bu dəngəli siyaset xaricini aparsın qabağa. İsrailinlə çoxlu iqtisadi alış-verişi var, çoxlu İsrail şirkətləri orada var. İsraildən ciddi dərəcədə mal alınır.
İsrail'den silah alınır. Bu vesileyle İsrail'le bir bağ kurur. Niye bunu iş görür? Bunu hatta xarici memleketlerde de Amerika'da da görür. Səfirliklerinde İsrail'le çok ve lobilerle irtibatdadır. Bunu neçə dəlillə görür? Bir bu ki, dünyada əsasən media Yahudilərin əlindədir. İsrail ilə Azərbaycanın bu gözəl rəvabitinin nəticəsində bu Amerikada indi bu günə kimi Azərbaycan əleyhinə bir xəbər çıxmayıb. Dünya mediası da sakitdir, xəbər vermir. Çünki o versə orada gedəcəkdi erməninin tərəfinə verə. Ona görə Yahudilər bunu çox yaxşı kontrol edirlər. Bu bir məsələ. Ondan sonra İsrail əbəda və əbəda erməni soyqırımını qəbul edəmir. İsrail deyir ki, dünyada bir dənə soyqırım olub, o da İsrailin əleyhinə və Yahudi təbağının əleyhinə Avropada olubdur. Və erməni qəbul edəmir. Həmişə də ermənilərlə təzahümdadırlar. Və Azərbaycan bundan kömək edir. Bunun bir başqa bir illəti də var. Bu illət də budur ki, ermənilər həm 100 il bundan öncə Qubadlıda, Bakıda, Urmiyədə, Salmasda və Sayınqalada həm türk vətəndaşları öldürüblər, soyqırım ediblər və həm yahudi vətəndaşları. Ona görə bir keçmiş də vardı. Yəni bir tarixi bağ da var. İkinci məsələ çox uzaqlara qayıdır. Xəzər türklərinin dini yahudi dinidir. Və indiki Azərbaycanda olan yahudilərin bir çoxu Xəzər türkləridir. Və hətta Azərbaycanın qədim vətəndaşlarıdırlar. Bunlardan 700 min nəfəri elə türkcə danışan Azərbaycanlı var. Urmiyədən gediblər, Tikantəpədən gediblər, Tikantəpə İranda ən böyük yahudi kanunlarından biridir ki, indi Tikab olur. Oradan gediblər, Urmiyədən gediblər, Urmiyədə çox-çox da yahudi var idi və Şumal Azərbaycandan da çox gedən yahudi vardı. Bu da bir illət. Amma keçək bir ayrı suala ki, çox sual edirlər, bəzən bizim həmvətənlər darıxırlar ki, biz deydik bir həftəyə sökərlər, gedərlər, İrəvana çıxarlar. Niyə Azərbaycan bu cür yavaş hərəkət edir, nə olub, niyə belə edirlər, filan edirlər. Bəzi insanlar tədirginlər, qorxurlar ki, Rusiya var idi əmən olar, heytiyyəsiz deyirlər ki, geçsin. Azərbaycanın iki yolu var buna. Ya elə bir dəfə Nironu töksün, Möhsün Rizanın rəvişinə, məsələn, bir gecədə, üç gecədə 40 min nəfər adam ölsün. Azərbaycan buna yer yoxdur. 11 milyon cəmiyyəti var. Necə ola birdən 30 min, 40 min nəfə 3 gündə, 5 gündə, bir həftədə ölmə verə. Bu əqlanı dəl. Ondan sonra Azərbaycan ordusu 30 ildir ki, bu işin üstündə işləyir, bunun tamam yollarını fikir ediblər. Bu 30 ildə də ermənili orada böyük istiqamat düzəldiblər. Əməliyyat yer üzündən gedir yavaş-yavaş təpələrin, dağların üstünə. Azərbaycan əvvəldə bunu tərcih verir ki, vursun onların payqaqların, strateji nöqtələri tutsun və qədəm-qədəm yavaş-yavaş tələfat vermədən geçsin. Bu çox önəmli məsələdir. Dostlar, bu bir kompüteri oyun deyil, bu bir həmasət, ehsasatı olmaq məsələsi deyil. Orada ərəq içib şah olmaq, ərəq içib pəhləvan olmaq söhbətdən böyük bir savaş gedir orada. Azərbaycan əsla və əbəda istəmir ki, Ermənistanın torbaqlarında dərkir olsun. Azərbaycan əbəda və əsla istəmir ki, çox tələfat versin. Azərbaycan qədəm-qədəm və nəfəs-nəfəs onların nəfəslərini kəsir. İndi əsli buna qoyubdur ki, İranla Ermənistan arasında olan o işğalı torpaqlar ki, onlardan 4 dənə illegal qeyri-qanuni körpü vurulub və hər cürə sursat və kömək Ermənistana gedirdi və gedir olan qabağınız. İndi o doğrultuda gəlir, Xudafənin körpüsündə tutub, o körpülərdən ehtimal verən biri-ikisi də fəth olunubdur. İndi gənə olan biri-ikisi qalır.
O gün mən eşitdim ki, dostlar dedilər ki, o məntəqədə olan o illegal körpülərində sipah bağlayıb indi, məxsusən bu Pənşənbə, Mehr ayının onundan sonraki təzahüratlarda. Ona görə dostlar, bu məsələlərə diqqət edək. Mən gələnki videolarda Qızıl Kürdistan Cumhuriyyəti barəsində danışacağam və səy edəcəm ki, şiar qurun o neçə dəqiqədə dediyi sözləri təhlil edəyəm. Çünki məsələ uzatdan ki, fikirik daha çox böyükdür. Efrin əməliyyatı və o terror şəritini Suriyanın şumalında dağıdan zaman Türkiyə 40 gün çəkdi ki, Efrin alsın. Və biz o zaman da dedik, mən özüm neçə dəfə video doldurdum, orada hər atılan güllə, orada hər ölən terörist sanki Urmiyədə atılıb və o terörist Urmiyədə ölübdi və Qərbi Azərbaycan o qədər xətərdən uzaqlanır. Bu gün də o işğalı torpaqlarımızı Şumalı Azərbaycanda almağımız gələcəkdə böyük-böyük nəxşələr tökənlər, böyük-böyük milyardlar pul xərcləyənlər, onların arxasında duran dövlətlərə də qorxudur, onların maşalarına da qorxudur, bizim ürəyimiz də daha da sağlam saxlar. Ona görə Azərbaycanda keçən gedişat və indiki zəfərlər bizim gələcəyimizin, bizim arvad uşağımızın, torpağımızın, elimizin, obamızın, iqtisadiyyatımızın hər nəmləsi bu gedişata sıx-sıx bağlıdır. Çox təşəkkür edirəm ki, təvəccüh elədiniz. Bu gecəlik bu qədər. Bunları yenə danışacaq. Çox sağ olun.